Bugün məhkəmənin hazırlıq iclası keçirilirdi. Xeyli sayda vəsatətlər təqdim olundu. Ən böyük pozuntulardan biri, yəni biz hesab edirik ki, pozuntudur bu. Təqsirləndirilən şəxslər əl qamralı ilə vəkil media salonunda şüşə kabinənin arxasında əyləşmişdilər. Və bununla bağlı vəsatət verdi. Məhkəmə təbii ki, anında reaksiya vermədi onlar və bunun müşavirə otağında qiymət verəcəyini bildirdi. Bundan əlavə digər vəkillər məhkəmə iclasının audio video yazı ilə keçirilməsini, eyni zamanda cinayət işi üzrə icraatı xitam verilməsini, bəzi vəkillər müəyyən bir pozuntuların olmasını əsas gətirib, cinayət işinin ibtidai istintaqı araşdırma prosesi rəhbərliyi həyata keçirən prokurora qaytarılmasını xahiş etdi. Bunu da ona əsaslandırdılar ki, təqsirləndirilən şəxslərə verilən ittiham bir cümlədən və 4 vərəqdən ibarətdir, yəni anlaşılan bir ifadə deyil. Ona görə də verilən iddianın məzmunu aydın olmadığından onun yəni cinayətin məhkəmə baxışından baxılmasına xitam verilməsi və iddia araşdırma prosesi rəhbərliyi həyata keçirən prokurora qaytarılmasını xahiş etdilər. Bundan əlavə bəzi sübutların yol verilməz sübut kimi sübutlar siyasına xaric olunmasını, hansı ki, müəyyən təqsirləndirilən şəxslərin barəsində keçirilmiş əməliyyat axtarış tədbirlərinin qanunsuz olmasını, prosesi qanunvericiliyi üsullarla həyata keçirilməsi əsas yönə. Belə, həmçinin maddi sübutlara baxış keçirilməsi ilə bağlı vəsatətlər oldu, hansı ki, bəzi təqsirləndirilən şəxsin mobil telefonuna baxış keçirilib, amma mobil telefon özü ortalıqda yoxdur. Və olmayan bir şeylə bağlı və təqsirləndirilən şəxsə ittihamlar irəli sürülür. Bununla bağlı, yəni həmin maddi sübutda baxış keçirilməsi əsasında onunla bağlı vəsatət verildi və həmçinin bəzi təqsirləndirilən şəxslərin səhhətində ciddi problemlər olmasını nəzərə alıb, onun barəsində ekspertiza keçirilməsi və ekspert rəyi ilə təqsirləndirilən şəxsin həbsdə saxlanması mümkün olunması müəyyən olunsun. Bunu məhkəmə təxirə saldı ki, yazılı şəkildə təqdim olunsun. Eyni zamanda təqsirləndirilən şəxsin barəsində seçilmiş şəxs qətimkan tədbirinin ev tutsaqlığından əvəz olunması ilə bağlı vəsatət ki, yazılı şəkildə təqdim etmək üçün məhkəmə iclası sabaha təxirə saldı. Saat neçə? Saat 9. 9-a. Təqsirləndirilən şəxslərin hamısı məhkəmə gətirmişdir. Və bir Yunus Səfərovda onun iddia istintaqda vəkili olmuş Elman Ağayev, hansı ki, bu məhkəmədə də onun dövlət tərəfindən təyin olunmuş müdafiəçi idi. Və Yunus Səfərov bildirdi ki, tutulduğu müddətdən 2018-ci ilin iyun ayından Yunus Səfərov həbsdədir və həbsdə olduğu müddətdən indiyə qədər ailə üzvləri ilə görüşməyib və telefonla danışmayıb və yalnız belə deyək, dövlət tərəfindən təyin olunmuş müdafiəçi ilə təmasda olub və onun ətraf aləmindən tam təcrüb olunub. Nə ailə üzvlərindən xəbər yoxdur. Belə başa düşürüm ki, müdafiəçi də onun ailə üzvlərinə Yunus Səfərovu heç bir məlumat vermir və Yunus Səfərov dövlət tərəfindən təyin olunmuş vəkillərin imtina etdiyini bildirdi və ailə üzvlərinə, məhkəmə zalında yerləşən ailə üzvlərinə müraciət edərək onun üçün Elçin Sadıqovun müdafiəçi qismində təyin olmasını xahiş etdi və nədənsə Elman Ağayev bundan qəzəbləndi və həmkarımız vəkil Cavad Cavadova irad bildirdi və vəkil etməsində Zidovun ifadələr səsləndirdi. Məhkəmə tərəfindən də təbəqə alıb məhkəmə. İki nəfərin həbs müddəti bitmişdi. Həbs müddəti bitib, sadəcə məhkəmə bildirdi ki, onlarla bağlı qərar var. Sadəcə problem ondadır ki, həmin, yəni Gəncə Ağır Cinayətlər Məhkəməsi həmin şəxslərin həbsdə saxlanma müddətini uzadıb bir neçə gün bundan əvvəl. O iclas barədə heç bir nə təqsirləndirilən şəxs özü iştirak edib, nə də vəkil. Yəni, onların iştirakı olmadan belə bir qərar qəbul olunub. Ona görə vəkillər bu barədə heç bir məlumatsız olublar. Amma məhkəmədə məlum oldu ki, məhkəmə tərəfindən həmin həbsə saxlama müddəti uzadılıb. Çox sağ olun. Təşəkkürlər. İkinci, mənim vəkilimi uzaqlaşdırmışdılar. Bilmirəm, mən dövlət vəkili verim, mən narazıyam ondan. Mənim vəkilimi uzaqlaşdırmasınlar. Ondan sonra sözüm. İkincisi, mənim uşağım rus dillidir, icazə vermədilər ki, o rus dilində danışsın, tərcümə olunsun. Mən çox narazıyam, çox narazı, çox narazı. Kimin valideyni? Əzizova Məhbubə, Əzizov Mahirin valideyni. Sağ olun, çox sağ olun.
tanışlıq məhkəməsi idi. Verdiyimiz vəsadətlər heç biri qəbul olunmayıb, yəni bundan qabaqda. Cəfər də bu ayın 7-sində keçirilən bugünkü məhkəməyə görə əslində Cəfər ayın 5-i istintaq müddəti bitirdi. Yəni 5-i artıq o buraxılmalı idi, amma hal-hazırda yəni gördüyünüz kimi məhkəmədədir və hamısı da bütün məhbuslar da əlləri qandallı idilər içəridə. İstintaq müddəti bitib, amma yəni məhkəməyə aparılıb növbəti şey qoyulmur da, yəni həbs qoyulmur. Ayın deməli iyul ayında keçirilən məhkəmədə sonu deməli uzadılma prosesi yanvar ayının 7-sinə uzatmışdılar. Amma istintaq müddəti 5-i bitib axı. 5-i həbs olunmuşdu Cəfər üçün. Hal-hazırda belə götürəndə qanunsuz həbsə saxlanıb. Bəli, qanunsuz. 2 gündə artıq qanunsuz həbsdə. Bununla bağlı vəsadət verdi? Bəli, vermişik vəsadətlərimizi. Təmin edilmədi. Xeyr, təmin olunmadı vəsadət. Bəs vəkillərlə bağlı? Vəkillər də vəsadətlərini verdilər. Onlar da təmin olunmadı. Ya, ümumiyyətlə bizim verdiyimiz heç bir 3 vəsadət vermişik, heç bir 3 vəsadət vermişik. Səbəb nə gətirilir vəsadətlər? Yəni, səbəb, yəni, vəkillər daha da olsun bilir, amma yəni, qəbul olunmur, sadəcə bilmir, vəsadətlər qəbul olunur.